Bakı Ağır Cinayetler Məhkəməsində dələduzluqda təqsirləndirilən Nadir Əliyev ve Ali Həsənovun cinayet işi üzrə məhkəmə prosesi keçirilib. Prosesdə təqsirləndirilən şəxsin vəkili vəsadət qaldırıb. Vəkil bildirib ki, təqsirləndirilən şəxslər ərazinin satılması ilə bağlı Həmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Mehbalıyev ilə görüşüblər. Bu işi onlar öz başına görməyib. Prosesdə sadəcə maklerlik ediblər. Ona görə də məhkəmə istintaqının obyektiv araşdırılması üçün Səttar Mehbalıyevin məhkəməyə gətirilməli və iş üzrə ifadə verməlidir, deyə vəkil bildirib. Prosesdə qərar qəbul olunub ki, iş üzrə əvvəlcə zərər çəkmişlər ifadə verməli, sonra təqsirləndirilən şəxslər dindirilməlidir. Proses sentyabrın 26-sında davam etdiriləcək. İttihama görə Həmkarlar İttifaqları Konfederasiyasının tabiçiliyində İdman Təşkilatları Assosiasiyasının sədri Nadir Əliyev və Yasamal İdman Sağlamlıq Klubunun keçmiş direktoru Ali Həsənovun həmin klubun istifadəsində olan keçmiş məhsul stadionu adlanan ərazinin satışı adı altında sahibkarlara məxsus pul vəsaitlərini ələ keçirmələri barədə Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinə müraciət daxil olub. Aparılan istintaqla Nadir Əliyevin Ali Həsənovla qabaqcadan əlbir olaraq Yasamal rayonu Həsənbəy Zərdabi prospektində yerləşən stadion ərazisini güya həmin yerdə çox mərtəbəli binanın inşa edilməsi məqsədilə 5 milyon 500 min manata sata biləcəklərini, bunun üçün əvvəlcə beh verilməsi, habelə konfederasiyanın rəhbər vəzifəli şəxslərinə rüşvət qismində çatdırılması adı ilə sahibkarlardan cəmi 900 min manat məbləğində pul vəsaitini aldatma yolu ilə ələ keçirmələrinə əsaslı şübhələr müəyyən edilib. Bundan başqa istintaq zamanı Ali Həsənovun direktor olduğu stadionun ərazisini digər sahibkara 8 milyon manata sata biləcəyini, bunun üçün aidiyyəti vəzifəli şəxslərə rüşvət verilməsi və müvafiq sənədləşdirmənin aparılması adı ilə sahibkara məxsus 360 min manat məbləğində pul vəsaitini təkrarən ələ keçirilməsinə dair əsaslı şübhələr müəyyənləşdirilib. Qeyd edilən hallarla bağlı toplanmış ilkin sübutlar əsasında Nadir Əliyev və Ali Həsənova cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham elan edilərək barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.